Salam, hörmətli izləyicilərimiz, xoş gördük sizləri Masazır qəsəbəsində möhtəşəm dodaq uçuqladan mənzilimizi sizlərə təqdim edirik. Mənzilimiz Masazır qəsəbəsi əsas prospekt yolunun üzərində yerləşən 14 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Mənzilimiz kubcalı bina, 65 kvadrat yaşayış sahəsindən ibarətdir. 2 otağa düzəlmə kubcalı mənzilimiz 7-ci mərtəbədə yerləşir. Möhtəşəm görünüşə malik, möhtəşəm təmirə layiq evro təmir, gözəl evimiz 65 kvadrat. 14 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. 2 otağa düzəlib. Gördüyünüz bütün əşyalarla bir yerdə satılır. Əşyalarımız da yenidir. Heç evdə yaşayış olmayıb, hörmətli izləyicilərimiz. Tam yaşayışsız ev öz sahibi tərəfindən satılır, satışa çıxıb, hörmətli izləyicilərimiz. Hər bir əşyası da var, gir, yaşa evdir. Şəxsi əşyaları götür gəl, yaşa, bax belə bir evimiz. Bu evin giriş hissəsi döşəmədən isitməli, hörmətli izləyicilərimiz. Evimiz döşəmədən isitməli, bina qazlı, kubcalı bina. Evimizdə kombi fəaliyyət göstərir. Giriş hissəmiz bax bu cür görünüşdə, görkəmdədir. Mənzilimizin sanitar qovşaq hissəsi böyük, hər bir şey var. Duş kabinə qədər bahalı aksesuarlarla təmin olunub. Görürsünüz, hörmətli izləyicilərimiz. Moydadır hissəsi, qəşəng görkəmə malik evimiz, giriş hissəmiz, şkaf, 2 otaqlı mənzilimiz. Qiymət bütün əşyalarla bir yerdə sıfır. Əşyalarla bir yerdə 128 min manata start qiymət deyilir. Evin əsas odur, kubcası var, ipoteka şərtlərinə hazırdır, hazır vəziyyətdədir, notarial qaydada alqı-satqı olunacaq. Evin təmiri evro təmir, pul qoyulub, bahalı aksesuar, bahalı mebellər. Görürsünüz, yataq hissəmiz, yataq otağımız. Binada kombi, qaz, evdə bütün əşyalar mövcuddur. Əşya alıb gətirməyə ehtiyac yoxdur, hörmətli izləyicilərimiz. Dolab var burada, paltar şkafı, paltar dolabı, döşəməz bu vəziyyətdə. Hər bir şərait var, hörmətli izləyicilərimiz, evimizdə. Bax burada da görürsünüz, bax belə bir mətbəx yerləşir, studiya tipli. Burada da dekorativ əl işləmələri var, bax salonda. Görürsünüz, çilçıraqlar, gizli işıqlar. Bir şey ki, bax televizorun görürsünüz, salafanı belə açılmayıb. TV stand, belə qəşəng bu cür TV standimiz. Mətbəxdə dair hər bir aksesuar əşyamız var. Evdə bir paltaryan, bir soyuducu yoxdur. Amma fırın, mikrovolnovka, hər bir şəraiti var. Qəşəng, super evimizin qiyməti 128 min manat, 65 kvadrat kubcası var. Qaçılmaz bir evdir. Evi görüb bəyənənlər fürsətdən istifadə eləsin, hörmətli izləyicilərimiz. Möhtəşəm evdən insan çıxmaq istəmir. Sanki adam susmaq istəyir ki, ev özü danışsın. Bu cür balkon hissəmiz də var. Bax burada balkonda qaz sayğacı, paltar asmaq üçün yer və kombi xətti yerləşir. Burada da gizli şkafımız var, hörmətli izləyicilərimiz, bax görürsünüz. Buyurun, hörmətli izləyicilərimiz, söz sizdə, diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.